Ordumuzun qüdrətinə sən şərəf şan gətirdin. Hamı heyran qeyrətinə, qələbiyə inam gətirdin. Yurda dərin-dərin hörmətinlə bir ehtimal gətirdin. Sözə sığmaz cürətinlə sən cana can gətirdin. Yada qəzəb nifrətinlə sən qana qan gətirdin. İbad, milli ordumuza, elimizə, obamıza göstərdiyin hünərinlə, qazandığın zəfərinlə Azərbaycan gətirdin. İnam, iman gətirdin. Adın düşdü dillərə, qəlblərə hakim oldun. Soraq çatdı ellərə, hər evə sakin oldun. Muğannıdan başladı şərəfli döyüş yolun. İgid, cəsur dostların, əhatən sağın, solun, yenilməz igidliyin düşmənlərin canına qorxu vəlvələ saldı. Göy gürladı elə bil, qatillərin cərgəsi dağıldı pərən oldu. Tək başına qələbən müjdə oldu aprelə, son döyüş, son qələbə. İbad öndərdi hələ, Muğannı döyüşünün, Muğannı vuruşunun, qardaş ardı gələcək. Tutduğumuz haq yolu bizimkidir, gələcək, mütləq o gün gələcək. Tutduğumuz haq yolu bizimlədir, gələcək, o gün mütləq gələcək. Yeni-yeni ibadlar döyüşlərə atılar. Düşmənin ürəyinə yenə süngü sancılar. Yağların canını yenə tutar sancılar. Erməni ordusunda bax, bu gündə qorxu var. Göstərdiyin hünərin ürəklərdə xohu var. Odur ki, gündən günə qorxub çəkilir geri. Onların üzlərinə qırğı kimi şığıyır Azərbaycan əskəri. Azərbaycan əskəri. Qazanılan zəfərdə bil, sənin də payın var. Axı hər an, hər zaman nümunəsən onlara. Axı ağır döyüşdə, axı çətin vuruşda öndə gedər bayraqdar. Komandana, bayraqdara tanrı olsun havadar. Könül, çəkmə intizar. Bir gün arzu niyyətin inamlar ki çin olur. Qələbə qazanılar, yeni tarix yazılar.